Balaca kirpi xəstələnmişdi. Qızdırma içində yanırdı. Ot yatağında uzanıb, tir-tir titriyirdi. Anası yatağın ətrafındakı bütün otları onun üstünə töksə də, bala kirpi qızışa bilmirdi ki, bilmirdi. Balaca burnunu otların arasından çıxarıb, tez-tez soruşurdu. Ana, axı mən niyə xəstələndim? Qarınqulusan da, ona görə. Kirpi anasının fikirləri ilə razılaşmasa da, susmağa məcbur idi. Əslində isə, kirpi doğrudan da qarınqulluğundan xəstələnmişdi. İş belə olmuşdu. Günlərin bir günü, anası meşədən gətirdiyi göbələkləri günə sərib qurudanda, içindən ən yekələrini seçib, uşaqlarına paylamış və demişdi. Balalarım, məni diqqətlə dinləyin. Artıq payız gəlib, tez-tez yağışlar yağacaq. Bu göbələkləri sizə paylayıram ki, yağışa çıxanda başınıza tutasınız. Çətir əvəzi. Onları yemeyin, ha? Kirpiciklər göbələkləri alıb, hərəsi öz yatağının üstündən asmışdı. Kim yuvadan bayra çıxırdısa, öz göbələyini başına tutub yağışdan qorunurdu. Hətta ətrafda onlara ağ çətirlilər də deyirdilər. Amma günlərin bir günü həmin bu xəstələnən bala kirpinin yatağının üstündə asılan çətirə tamahı düşmüşdü. Onu dişləmək istəyirəm. Həvəslə çətirə baxıb dodaqlarını yalamışdı. Sonra dözməyib, çətirdən bir dişləyə alıb marça-marçla yemişdi. Nədir ki, bir küncündə bir balaca dişləmişəm. Üstümə 2-3 damcı yağış düşəcək. Eybi yoxdur. Amma çətir elə ləzzətli idi ki, kirpi bala ha başını qatmaq istəsə də bacarmamışdı. Çətirdən bir dişləy də almışdı. Cəmi 2 dəfə dişləmişəm. Eybi yoxdur. Cəmi 5-6 damcı yağış düşəcək. Dözərəm. Sonra yenə də özünü saxlaya bilməmişdi və bir də görmüşdü ki, çətir yoxdur. İşə bir bax. Sonra isə yağış onu əməlli başlı islatmışdı.